Əli bəy yanımda oturan bu dostlarımız Azərbaycan Xalq Cəfəsi Partiyası rəyasiyyətinin üzvüdür, üzvləridir və onların heç biri nə yanda gördüyünüz Ayaz Məhərrəmli, nə Məmməd İbrahim, nə Fuad Qəhrəmanı, nə də Bəxtiyar İmanov həmin aksiyada iştirak etməyib. Onların həmin aksiyada iştirakını təsdiq edən nə bir foto var, nə bir video var. Heçnə Bu insanlar şərliyiblər və hər bir barəsində ağır maddələrlə hökm çıxardıblar. Hökm yox, qərar çıxardıblar. Ələki onlar istintaq altındadılar. Bu gün isə Məmməd İbrahim barəsində 4 maddə ilə ittiham irəli sürülüb ona. Məmməd İbrahimin bildiyiniz kimi oğlunu da həbs ediblər. Heç siyasətə qarışmayan oğlunu da həbs etdilər bir şey tapa bilmədilər ona qarşı koronavirus yaymaq maddəsi verdilər. Absürd bir şey. Hörmətli tamaşaçılar üçün xatırladım ki, Məmməd İbrahimin birinci cəzalanması hələ onda o partiya sıralarında belə ali məqam tutmurdu. Bizim Nərmanov şöbəmizin sadəcə fəal cəbhəçlərindən biri idi. 2011-ci ildə müxalif İctimai Palata var idi bir İctimai Palata 2 apreldə yaxşı bir aksiya keçirdi Bakı şəhərinin mərkəzində. O zaman çox sayda insanı eyni qaydada indi elədikləri kimi həbs etdilər. Və həbs edilənlərdən biri Məmməd İbrahimin Batçı oğlu idi. Və o insan Elnur, Elnur İsrafilov. Gözdən əlili idi. Zəif, çəlimsiz bir insandır. Hama bilirdi ki, onun Məmməd İbrahimi cəzalandırmaqdan ötrü, onu susdurmaqdan, siyasi prosesdən uzaqlaşdırmaq və yaxınları ilə üzgöz etməkdən ötrü tutmuşdular. Amma Məmməd İbrahim o həbsi mərdanəliklə qarşıladı. Siyasi fəaliyyətində, əqidəsində zərrə qədər də tərəddüdə yol vermədən yenə mübarizəsini davam elətdirdi. Daha sonra Məmməd İbrahimin özün həbs etdilər, şərlədilər. Bu gün hökumətin cib müxalifəti olan Razi Nurullayevin yanında olan adamlar vasitəsilə Məmməd bəy son gününə qədər həbsxanada oldu 3 il. Nəhayət cəzasının bitməsinə 2-3 gün qalmış yastığının altına çaq qoyub onu yenidən iqtiam etdilər. Cəzasını artırdılar. Bütün bunlar da ona görə idi ki bu insandan orada əfərz əsasınlar və hətta vəd edəslər ki, çıxıb azadlıqda Əlkəriminin yanında durmayacaqsan, siyasətlə məşğul olmayacaqsan və s. 1. Bacı oğlunu tutdular, əvvəl 2. özün tutdular, 3. həbs müddəti başa çatmağa 1 gün qalmış işin yenidən artırdılar. 3. 4-cü dəfə oğlunu tutdular Mehdini. 5-ci dəfədə də artıq özü həbsə getdi bu günlərdə. Oğul Mehdi xalq cəphəsinin üzü də deyil. Onu tutdular Məmməd onun yanına, Məmmədbey onun yanına palpalar yeməy aparanda yolda onun özünü də həbs etdilər. Dünən 2 maddə vermişdilər. Çox güman ki, yüngül maddələr idi. Çox güman ki, Məmməd bəyə sövdələşməyə cəlb etmək istəyirdilər ki, bax sənə yüngül 2 maddə verdik, amma çəkil əvvəl dediyiləri namərd metodlardan. Çəkil bu yoldan Əli Kəriminin yanından, xalq cəphəsinin sıralarından sənə şərait yaradıq. Çox güman ki, Məmməd bəy yenə öz mətn duruşunu nümayiş etdirib və bu gün ona 4 maddə ittiham sürdülür